Salam, hər vaxtınız xeyir olsun, hörmətli tamaşaçılar. Mədəniyyət xəbərlərini təqdim edirik. Studiyada Bəsti Qasımovadır. Əvvəlcə xəbər başlıqlarına nəzər salaq. Anamın kitabı tamaşası ingilis dilində nümayiş olunacaq. İstedadını sınağa çəkmək istəyənlər üçün Düşün və Yarat adlı yaradıcılıq müsabiqəsi elan olundu. Müsabiqənin şərtləri mədəniyyət xəbərlərində. Xarı Bülbül əfsanəsi sənədli filmi və Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin sifarişi ilə çəkilən Olimpiya bədii filmi Bulqarıstanda nümayiş olundu. Şahzadə Harinin müəllifi olduğu kitab 16 milyon funt sterling gəlir gətirdi. Kitabda nədən bəhs olunur? Qızıl Moruq mükafatına namizədlərin adları bəlli oldu. İndi isə daha ətraflı. Bulqarıstanda keçirilən 15-ci Minar Beynəlxalq Film Festivalı çərçivəsində Xarı Bülbül əfsanəsi sənədli filmi, eləcə də Azərbaycan Respublikası Mədəniyyət Nazirliyinin sifarişi ilə çəkilmiş Olimpiya bədii filmi nümayiş olunub. Filmlərin təqdimatı səfirliyin Safiya şəhərinin kino evində baş tutub. Tədbirdə Bulqarıstanın dövlət qurumlarının rəsmiləri, Bulqarıstan Respublikası parlamentinin üzvləri, yerli mədəniyyət xadimləri, ölkədə akreditə olunmuş xarici ölkələrin səfirliklərinin nümayəndələri, həmçinin yerli və əcnəbi kinosevərlər iştirak ediblər. 15-ci Minar Beynəlxalq Film Festivalı yanvarın 29-undan davam edəcək və 14 ölkədən 40-a yaxın film nümayiş olunacaq. İstedadını sınağa çəkmək istəyənlər üçün Düşün və Yarat adlı yaradıcılıq müsabiqəsi elan olunub. Müsabiqə Mədəniyyət, Elm və Təhsil Nazirlikləri, Azərbaycan Televiziya və Radio Verilişləri Qapalı Səhmdar Cəmiyyəti, Xətai Rayon İcra Hakimiyyəti, Rəssamlar İttifaqı, Rəsim Qaleriyası və Xətai Sənət Mərkəzinin təşkilatçılığı ilə keçirilir. Heydər Əliyev ili çərçivəsində reallaşan müsabiqə düşüncənin inkişaf etdirilməsi məqsədi ilə keçirilir. Müsabiqədə iştirak etmək istəyənlər Bakı Xətai Sənət Mərkəzinin Facebook qrupuna daxil olmaqla əsərin fotosu ilə bərabər texnikası, materialı, adı, müəllifin adı, soyad, təvəllüd, təhsil aldığı məktəb və əlaqə nömrəsi yerləşdirməlidirlər. Müsabiqədə 12 yaşdan yuxarı şəxslər iştirak edə bilər. Əsərlərin ölçüsü və texnikası sərbəstdir. İştirakçı bir və ya iki əsər təqdim edə bilər. Son müraciət tarixi isə fevralın 15-idir. Qarabağda faydalı qazıntı yataqlarının qanunsuz istismarı əleyhinə Xankəndi-Laçın yolundakı etiraz aksiyası 44 gündür ki, davam edir. Havanın soyuq və şaxtalı olmasına baxmayaraq, ekofəallar və QHT nümayəndələri yüksək fəallıq, iradə və əzm nümayiş etdirirlər. Aksiyanın keçirildiyi yoldan Beynəlxalq Qırmızı Xaç Komitəsinin humanitar məqsədli avtomobillərinin sərbəst keçidi təmin edilir. Bu, bir daha onu sübut edir ki, yol humanitar məqsədlər üçün açıqdır. İndi biz Şuşaya bağlanırıq. Əməkdaşımız Elnur Tofiq bizimlə birbaşa bağlantıdadır. Salam Elnur. Salam Bəsti, hər vaxtınız xeyirli olsun sizi, tamaşaçılarımızı, Mədəniyyət TV izləyicilərini. Artıq 44 gündür ki, davam edən aksiyaların keçirildiyi yerdən, Laçın-Xankəndi yolunun Şuşadan keçən hissəsindən salamlayırıq. Artıq 44 gündür burada aksiyalar davam edir. İlk öncə mədəniyyət paytaxtımızdakı hava şəraiti ilə bağlı sizə məlumat vermək istəyirəm. Elşad, indi göstərsiniz, görürsünüz ki, Şuşada hələ də qar var, yəni... Qeyri-adi havası var Şuşanın, baxmayaraq ki, günəş çıxıb, hava günəşlidir, amma Şuşada hələ qar qalmaqdadır və hava şaxtalıdır, həqiqətən də soyuqdur. Bütün bu hava şəraitinə baxmayaraq, aksiya davam edir və hazırda biz yolun Xankəndi tərəfə olan istiqamətində dayanmışıq və yolun əks istiqamətində də eyni mənzərə yaşanır, ekofəallar. Burada şuarlar səsləndirirlər, fərqli dillərdə pankartlar qaldırıblar və tələblər irəli sürürlər ki, ərazilərimizdə törətlən ekoloji terror, ekoloji cinayət mütləq şəkildə dayandırılsın. Baxmayaraq ki, artıq 44-cü günü belə yarısı geridə qalıb, hələ də bu aksiya iştirakçılarının tələbləri ödənməmiş qalır. Amma aksiya, dinc aksiya olduğundan elə hər gün olduğu kimi bugün də bu yoldan avtomobillərin keçidini biz müşahidə etdik. Ümumilikdə 27 avtomobil, onlardan 6-sı Beynəlxalq Qızılxaç Komitəsinə məxsus avtomobillər idi ki, Xankəndindən Laçın istiqamətində hərəkət etdi və onların içərisində erməni əsilli vətəndaşlar da biz qeydə aldıq və digər yerdə qalan avtomobillər isə ərazilərimizə müvəqqəti dayanan Rusiya sülhməramlı kontingentinə məxsus avtomobillərdir. Yəni, bu yol humanitar məqsədlərlə, sülh məqsədi ilə aşırı
keçə bilər. Tək ki, bu yoldan qanunsuz yüklər daşınmasın, silahlar daşınmasın. Bəli, artıq aksiya 44-cü gündür davam edir və aksiya iştirakçıları da bildirirlər ki, tələblər yerinə yetirilənə qədər mütləq şəkildə biz burada dayanacağıq. Çünki bu ərazidə törədilən ekoloji terror, yəni bizim ərazilərimizdə törədilən ekoloji terror tək bizim üçün yox, region üçün böyük fəlakətdir. Bu lokal xarakter daşımır, qlobal, regional xarakter daşıyır. Bütün Qafqaz üçün təhlükədir və bu mütləq şəkildə dayandırılmalıdır. Və bu şüarlar 24 saat səslənir, tələblər irəli sürülür. Bu saata qədər olan xəbərlər bunlar idi. Bizdən hələlik bu qədər, sözü yenidən sizə buraxırıq. Bəsdi. Təşəkkür edirik Elnur. Xatırladaq ki, bizimlə birbaşa bağlantıda əməkdaşımız Elnur Tofiq idi. Mədəniyyət Nazirliyinin yeni olan Anamın kitabı tamaşası İngilis dilində nümayiş olunacaq. Tamaşa fevralın 2-sində Akademik Musiqili Teatrında təqdim ediləcək. Görkəmli dramaturq Cəlil Məmmədquluzadənin İyin adlı pyesi əsasında hazırlanan səhnə əsərində əsas mövzu üç qardaşın dil, din, düşüncə tərzlərinin fərqliliyi nəticəsində aralarında yaranan mübahisələrdən bəhs edir. Tamaşanın quruluşçu rejissoru İradə Gözəlova, tərcümə edəni Tərlan Rəsulovdur. Ayşa, səs eləməyin, mən lüğət çəzirəm. Salam. Ne bilir ki sana ne dedik? Garibe söz ondan ibarətdir ki. Keçək xarici mədəniyyət xəbərlərinə. Ailənin sözə baxmaz övladı kimi adı çıxan Şahzadə Harry son günlər avtobioqrafik kitabı ilə dünyanın gündəmindədir. Bu kitablar Şahzadə həm ailə sirlərini ifşa edib, həm də rekord gəlir qazanıb. Şahzadə Harry və Meghan Markle cütlüyü Britaniyanın kral ailəsi üçün həmişə problem olub. Bu dəfəki qalmaqalınsa səsi hələ uzun müddət gələcək. Çünki Şahzadə Harry özün avtobioqrafik kitabı ilə ailə daxili problemləri, söz-söhbəti gün üzünə çıxarıb. Şahzadə bu nəşirlə özünün maddi rifahını da təmin edib. Kitabın satışa çıxarıldığı qısa müddət ərzində 16 milyon funt sterling gəlir qazanıb. Şahzadə Harry və Meghan Markle Böyük Britaniyanı tərk etdikdən sonra ciddi maliyyə çətinlikləri ilə üzləşiblər. Lakin onların maliyyə itkiləri tezliklə media şirkətləri ilə bir neçə sövdələşmə ilə kompensasiya olunub. Jurnalistlərə görə hətta mübahisəli tərcümə-i halı nəşrindən əvvəl Harry Penguin Random House-dan 16 milyon funt sterling alıb. Həmçinin Spotify və Netflix ilə sövdələşmədən 109 milyon funt sterling qazanıb. Şahzadə Harry-nin avtobioqrafik Spare, yəni Ehtiyat adlı kitabı Britaniyada ən tez satılan qeyri-bədii ədəbiyyat olub. Təkcə satışın ilk günündə elektron və audio versiya siyaları da daxil olmaqla 400 min kitab satılıb. Əfsanə Mehdiyeva, Mədəniyyət Xəbərləri. Sonuncu xəbərimiz heç bir yaradıcı insanın almaq istəmədiyi mükafat haqqındadır. Qızıl Moruq mükafatı barədə. 2022-ci il üçün Qızıl Moruqa namizədlərin adları açıqlanıb. Onlar arasında Sarışın, Morbius, Elvis filmləri ilə yanaşı Robert Zemeckisin Pinokyo filmi Ən Pis film nominasiyası üzrə namizəd seçilib. Ən pis rejissor nominasiyaları üzrə mükafat alanlar sırasında Judd Apatow Bubble filmi ilə, Colson Baker Yaxşı Yaz filmi ilə yer alıb. Bu siyahıda Andrew Dominik, Ryan Keir Armstrong'un da adı çəkilir. Ən pis aktrisa nominasiyası üzrə isə Bryce Dallas Howard, Diana Keaton, Alicia Silverstone kimi aktyorlar yarışacaq. Qızıl Moruq 2023 mükafatı martın 11-də təqdim olunacaq. Qeyd edək ki, 1981-ci ildən etibarən təsis edilən mükafat ilin ən uğursuz film, ssenari, aktyor və rejissorlarına verilir. Mükafatı indiyənə kimi Sylvester Stallone, Kevin Costner, Sharon Stone, Halle Berry kimi məşhur simalar alıb. Belə, hörmətli tamaşaçılar, bu saata çatdırmamız bunlardır. Sağ olun, sağlıqla qalın.